Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziya məkanında ilk intellektual idman quizi olan peloton verilişi efirdədir və bugün final günüdür. Nəhayət ki, bu marafonun sonuna gəlib çatdıq və ən güclü kollektivlər bugün qaliba doğrunda mübarizə aparacaqlar. 6 komanda bugün birinci olmağa çalışacaq. Artıq ötən mərhələlərdə ilk üçlüyü tutan, daha sonra yarın finalda ilk iki yerə sahib çıxmaq əsas şərt idisə, bugün yalnız və yalnız çempionluq uğrunda mübarizə gedəcək. Və artıq vaxt itirmədən finalda yarışacaq komandaları təqdim etmək istərdim. Finalın iştirakçısı olan ilk komanda, Bobland komandası, kapitan Akşin Atalızadə, Sənan Hacızadə, Firuz Manafov, Emin Fətəliyev. İkinci komandamız Stalker, kapitan Elşən Əliyev, İlkin Vəliyev, Akif Məhərrəmov, Nicat Əliyev. Coverciano komandası, kapitan Elsevər Quliyev, Hüseyin Malik, Rüfət Abbaszadə və Tahir Muradov. Dördüncü komandamız Kəpəz, kapitan İsrail Abbasov, Tural Hüseynzadə, Turqay Babayev, Murad Rüstəmov. Penyarol komandası, kapitan Elmar Abdullazadə, Nurlan İbrahimov, Məmməd İmanov, Mirbağır Ağacəfərli. Və finalın sonuncu komandası, Campania, kapitan Cəmal İsmailov, Fərid Babayev, Əhməd Əliyev və Əziz Nadirov. Komandalarda təqdim etdik və ilk turda qarşılaşacaq rəqibləri sizə təqdim etmək istərdim. Əslində, hər zaman yəni final mərhələsində, ilkin mərhələdə qeyd edirik ki, bu tur çox maraqlı qarşılaşma var. Yəni, deməyə söz yoxdur. Bütün qarşılaşmalar maraqlı olacaq. Hər biri gərginliyi ilə diqqət çəkəcək. Bobland Kəpəz, Zampanya Penyarol, Stalker Coverciano. Finalın ilk mövzusu 1903-cü ildə yaradılmış klublar. İlk sualımız belədir. Bu klubun Dundee United-lə oyunu New Firm və ya Yeni Firm adlanır. İkinci sual. Ləqəblərindən biri şahmatçılar olan bu klub haqqında bir məqalədə tanınmış oyunçular sırasında Nuno Gomes, Jimmy Floyd Hasselbank, Raul Meireles və Kamran Ağayevin adı çəkilir. Üçüncü sual. Yarandığı ilk illərdə bu klubun üzvlüyünə yalnız optik şüşə istehsal edən zavodun işçiləri qəbul edilirdi. Ən böyük uğuru 1981-ci ildə Kuboklar Kubokunun finalına çıxmağa hesab edilir. Adətən passiv istirahətə üstünlük verən turistləri matrasçılar adlandırırlar. Bu klubun da ləqəbi matrasçılardır. Beşinci sual. Yunan miflərinin futbolda xatırlanması haqqında bir məqalədə 1903-cü ildə Almelo şəhərində yaradılmış bu klubun da adına rast gəlmək olar. Altıncı sual. 2006-cı ildə dünya çempionu olan Fabio Grosso bu klubun hazır ki, baş məşqçisidir. İlk mövzumuz 1903-cü ildə yaradılmış klublar adlanırdı. Birinci sualımız isə belə idi. Bu klubun Dundee United-lə oyunu New Firm və ya Yeni Firm adlanır. Cavabsa Aberdeen.
Ləqəblərindən biri şahmatçılar olan bu klub haqqında bir məqalədə tanınmış oyunçuları sırasında Nuno Gomes, Jimmy Floyd Hasselbank, Raul Meireles və Kamran Ağayevin adı çəkilir. Cavab isə Boavista. Üçüncü sual. Yarandığı ilk illərdə bu klubun üzvlüyünə yalnız optik şüşə istehsal edən zavodun işçiləri qəbul edilirdi. Ən böyük uğuru 1981-ci ildə Kuboklar Kubokunun finalına çıxmağa hesab edilir. Cavab Carl Chase. Dördüncü sual. Adətən pasiv istirahəti üstünlüyü verən turistləri matrasçılar adlandırırlar. Bu klubun da ləqəbi matrasçılarda. Atletico Madrid komandası. Klubun ilk formaları matras tikilən parçalardan hazırlandığından elə ləqəb də belə yaranıb. Yunan miflərinin futbolda xatırlanması haqqında bir məqalədə 1903-cü ildə Almelo şəhərində yaradılmış bu klubun da adına rast gəlmək olar. Heraklis komandasından söhbət gedirdi. 2006-cı ildə dünya çempionu olan Fabio Grosso bu klubun hazır ki baş məşqçisidir. Çox maraqlıdır ki, komandalardan heç biri bu suala düzgün cavab tapa bilməyib. Elə Grosso özü 11 metrli cərimə zərbəsinə vurduğu qolla komandasına dünya çempionu qazandırmışdı, amma hazırda o Hellas Verona'nın baş məşqçisidir. Beləliklə, ilk cavablar açıqlandı. Çox maraqlı nəticələr var, əsil finala uyğun. Campania Peñarol qarşılaşmasında bərabərlik qeydə alınır. 4-4 hesabı. Stalker Coverciano. Coverciano bu tur nədənsə hələ ki yaxşı başlamayıb. Stalker 5-2 hesabı ilə qalib gəlir. Bobland Kəpəz görüşü də çox maraqlı keçdi. Bərabərlik qeydə alınmadı. Bobland 5-4 hesabı ilə rəqibini məğlub edir. İlk turun nəticələrini qeyd etdik və ikinci turda qarşılaşacaq cütlükləri təqdim etmək istərdim. Bobland Stalker, Coverciano Campania, Peñarol Kəpəz. İkinci mövzumuz isə doping və idman adlanır. İlk sualımız belədir. 1996-cı il Olimpiya oyunlarını xatırlayan Grant Hill bildirmişdi. Komanda yoldaşlarım oyundan sonra doping testinə vaxt itirməmək üçün qabiliyyətlərinin cüzi hissəsini nümayiş etdirirdilər. Bəs Hill hansı idman növü üzrə Amerika Birləşmiş Ştatlarının oyunçusu olub? İkinci sual. Afinada keçirilən Olimpiya oyunlarında Alman idmançı Meredith Birbaum doping testdən uğurla keçsə də onun medalı əlindən alınmışdı. Mükafatın alınmasının səbəbi nə idi? Üçüncü sual. Müasir Olimpiya oyunlarında ilk doping cəzası alan 5 növçülü yarışlarının qalibi Hans Gunnar Lienval olub. Bəs o 1968-ci ildə hansı ölkəni təmsil edirdi? Müzik 2005-ci ildə Tour de France yarışlarının mükafatçılarından biri olan Floyd Landis'in də medalı bir il sonra onunla birgə əlindən alınmışdı. Amerika Birləşmiş Ştatlarını təmsil edən Beliz əsrli bu atletin 2000-ci ildə qazandığı 5 medalı 2007-ci ildə doping səbəbindən əlindən alınmış və həbsə məhkum edilmişdi. Maraqlıdır ki, 2002-ci il qış olimpiya oyunlarında qazandığı 3 medalı doping istifadə etməsi səbəbindən əlindən alınan bu xizəyçinin 2007-ci ildə hüquqşünaslıq ixtisası üzrə müdafiə etdiyi elmi işi də plagiat sayılmışdı. Mövzumuz doping və idman aldanırdı. İlk sualımız isə belə idi.
1996-cı il Olimpiya oyunlarını xatırlayan Grant Hill bildirmişdi ki, komanda yoldaşlarım oyundan sonra doping testi vaxt itirməmək üçün qabiliyyətlərinin cüzi hissəsini nümayiş etdirirdilər. Bəs Hill hansı idman növü üzrə Amerika Birləşmiş Ştatlarından oyuncusu olub? Basketbol. Afinada keçirilən Olimpiya oyunlarında Alman idmançı Meredith Birbaum doping testindən uğurla keçsə də onun medalı əlindən alınmışdı. Mükafatın alınmasının səbəbi nə idi? Səbəb ondan ibarətdir ki, doping atda tapılmışdı. Birbaum məhz atçılıq idmanı üzrə Olimpiya çempionu olmuşdu, doping isə onun atında tapılmışdı. Müasir Olimpiya oyunlarında ilk doping cəzası alan 5 növçülü yarışlarının qalibi Hans Gunnar Lienval olub. Bəs o, 1968-ci ildə hansı ölkəni təmsil edirdi? Həmin ildə İsveçi təmsil edirdi. 2005-ci ildə Tour de France yarışlarının mükafatçılarından biri olan Floyd Landis'in də medalı bir il sonra onunla birgə əlindən alınmışdı. Cavab Lance Armstrong. Amerika Birləşmiş Ştatlarını təmsil edən bu elzəsili bu atletin 2000-ci ilə qazandığı 5 medal 2007-ci ildə doping səbəbindən əlindən alınmış və həbsə məhkum edilmişdi. Cavab Marion Jones. Marion Jones Thompson. Belə də demək olar və mövzunun sonuncu sualı. Maraldır ki, 2002-ci il qış olimpiya oyunlarında qazandığı 3 medalı doping istifadə etməsi səbəbindən əlindən alınan bu xüzəyçinin 2007-ci ildə hüquqşünaslıq ixtisası üzrə müdafiə etdiyi elmi işi də plagiat sayılmışdı. O iki qat Dünya Kubokunun da sahibidir, söhbət Larisa Lazutinadan gelir. Keçək nəticələrə. Bircə onu qeyd edim ki, mövzu çətin olub, bunu cavablardan da aydın etmək olar, çünki burada ən güclü komandalardır və ən çox suala cavab verən komanda 3 suala tapa bilib. Coverciano Zampania komandasına isə bu məsələ aid deyil. Onlar 2 suala cavab veriblər və 2-2 hesablı bərabərliyə nail olublar. Peñarol Kəpəz 3-2, Peñarol qalib gəldi. Stalker Bobland. İlkin mərhələdə Stalker komandası 3-cü yerlə yarım finala adlamışdı. Əslində onları bəlkə də favorit saymırdılar. Yarım final mərhələsində 1-ci yeri tutdular. Zampanyanı qabaqlaya bilmişdir. Bu dəfə də çox əla başlayıblar. Bobland-ı 3-1 hesabı ilə məğlub edirlər. Çox maraqlı bir nəticələr var və mən Bobland komandasına müraciət etmək istərdim. Mövzu çətin oldu. Amma hansı sualı tapdınız, o bir sualın cavabını tapmışsınız və digərlərində yaxınlaşdığınız oldu və yaxud da bəlkə ani bir diqqətsizliklə olub? Diqqətsizlik Armstrong sualında oldu, təbii. Diqqətimizdən qaçdı. Aha. Və tapdığınız sual hansıydı? Təbii ki, Grant Hill. Grant Hill. Bu məlum faktı belə deyil. Uğurlar növbəti turlarda və biz davam edirik. Daha doğrusu turnir cədvəlindəki vəziyyətlə tamaşaçılarımızı tanış edək. 2 turdan sonra Stalker 6 xalla liderdir. Peñarol 4 xalla 2-ci, Bobland 3 xalla 3-cü, Zampania 2 xalla 4-cü, Coverciano 1 xalla 5-ci, Kəpəz isə hər iki xal qazana bilməyib və onlar sonuncu pillədədirlər. 3-cü turda qarşılaşacaq rəqiblər Bobland, Coverciano, Peñarol, Stalker, Kəpəz, Zampania. Və 3-cü mövzumuzu təqdim etmək istərdim. Olimpiya medalçılarımız. 1-ci Avropa oyunlarına qatılmaq üçün 41 yaşında yenidən idmana qayıdan bu şəxs Pekin Yay Olimpiya oyunlarında bürünc mükafat qazanmışdı. İkinci sual. 1992-ci il Barcelona Yay Olimpiya oyunlarının idman gimnastikası üzrə yarışlarında bürünc mükafat qazanan bu idmançımız atlet Şakir Çıxəliyevi London Olimpiadasına hazırlaşdıran məşqçilər qrupuna daxil idi. Pekin Yay Olimpiya oyunlarında boks üzrə yeganə medalımızı bu idmançı qazanmışdı. Dördüncü sual.
Sayca 6-cı olimpiya çempionumuz olan bu güləşçi növbəti qatıldığı olimpiyadada Avar tankı ləqəbli Abdurraşid Sadullayevə məğlub olaraq bürünç mükafata layiq görüldü. Onun oğlu Ruslan Lunyov 2016-cı ildə Rio de Janeiro Olimpiya oyunlarında ölkəmizi atıcılıq yarışlarında təmsil edib. (Gülüyor) 2012-ci ildə Azərbaycan Güləş Federasiyasının versiyasına görə ilin ən yaxşı Yunan-Roma güləşçisi mükafatını alan bu şəxs ölkə çempionatlarında 2 dəfə qızıl, 6 dəfə bürünç medala layiq görülüb. Mövzumuz Olimpiya medalçılarımız adlanırdı. Birinci sualımız isə belə idi. Birinci Avropa oyunlarına qatılmaq üçün 41 yaşında yenidən idmana qayıdan bu şəxs Pekin Yay Olimpiya oyunlarında bürünç mükafat qazanmışdı. Bizim cüdoçumuz Mövlud Mirəliyev. 1992-ci il Barcelona Yay Olimpiya oyunlarının idman gimnastikası üzrə yarışlarında bürünç mükafat qazanan bu idmançımız atlet Şakir Şıxəliyevi London Olimpiadasına hazırlaşdıran məşqçilər qrupuna daxil idi. Həqiqətən də çox çətin sualdı, amma doğru cavab tapanlar var. Valeri Belenki idi düzgün cavab. Pekin Yay Olimpiya oyunlarında boks üzrə yeganə medalımızı bu idmançı qazanmışdı. Şahin İmranov. Sayca 6-cı olimpiya çempionumuz olan bu güləşçi növbəti qatıldığı olimpiyadada Avar tankı ləqəbli Abdurraşid Sadullayevə məğlub olaraq bürünç mükafata layiq görülmüşdü. Onunla birlikdə Toğrul Əskərov da olimpiya çempionu olmuşdu. Söhbət Şərif Şərifovdan gelir. Onun oğlu Ruslan Lunyov 2016-cı il Rio de Janeiro olimpiya oyunlarında ölkəmizi atıcılıq yarışlarında təmsil edib. 2004-cü il Afin Olimpiadasının bürünç mükafatçısı İradə Aşumova. 2012-ci ildə Azərbaycan Güləş Federasiyasının versiyasına görə ilin ən yaxşı Yunan-Roma güləşçisi mükafatını alan bu şəxs ölkə çempionatlarında 2 dəfə qızıl, 6 dəfə bürünç medal layiq görülüb, hazırda da milli komandamızın məşqçilərindən biridir. Söhbət Emin Əhmədovdan gedirdi. Valeri Belenki cavabına gəldikdə Campania komandası, səhv etmirəmsə, bu cavabı tapa bilmişdi. Əslində, çox həqiqətən də əla bir məqamda, amma çox maraqlıdır ki, onların kəpəzlə qarşılaşması 2-2 hesabı ilə yekunlaşdı. Bobland komandası cəmi 2 suala düzgün cavab verə bilib. Onlar Coverciano ilə qarşılaşırdılar, amma Bobland Coverciano onu 2-1 hesabı ilə məğlub etdi. Və turnir cədvəlində lider komanda Stalker idi. Onlar Peñarol'la üzə gəlirdilər. Peñarol lideri taxtdan sala bildi. 4-1. Peñarol komandası bu turu qalib başa vurur. Turnir cədvəlindəki vəziyyət belədir. Peñarol 3 turdan sonra 7 xalla liderdir. Stalker və Bobland 6 xal toplayıblar, müvafiq olaraq 2-ci, 3-cü yerdədilər. Zampanya 3 xalla 4-cü, Kəpəz və Coverciano'sa 1 xal var, onlar 5-ci, 6-cı sıradadılar. Növbəti turda qarşılaşacaq rəqiblərlə sizi tanış edin. Bobland, Zampanya, Stalker, Kəpəz, Coverciano, Peñarol. Növbəti mövzumuzsa rasizm, irqçilik adlanır. Birinci sualımız belədir. UEFA'nın verdiyi təlimata əsasən hakimlər hər hansı bir oyunçuya qarşı irqi ayrı seçkiliyi görərsə, onların hətta bunu etmək hüquqları da var. Gəncərdən ibarət Rusiya-İtaliya oyununda ona qarşı açılmış plakatda "Səni burada sevmirlər" yazısını görmək olardı. Müzik
2011-ci ildə Queen's Park Rangers Chelsea oyununda John Terry Antona qarşı kobud irqi ayrı seçkili etdiyinə görə 220 min funt sterling cəzalandırılmışdı. Antonun soyadı belədir. Lokomotiv Moskvanın azarkeşləri onun West Bromwich'ə keçidini qəbul edə bilmədiklərindən növbəti oyunda tribunada banan təsviri olan Sağ ol West Brom yazılı plakat asmışdılar. (Gülüyor) 2004-cü ildə İspanya-Fransa oyunu ərəfəsində İngiliz mətbuatının iddialarına görə Luis Aragonés, José Antonio Reyes'ə oyun ərzində bu fransız futbolçuya nəzarət etməyi və ona qarşı irqi ayrı seçkili sözlərindən istifadə etməsini tələb etmişdi. Mövzunun sonuncu suala. Roma ilə derbidən sonra. Bu etdiyim sadəcə qədim Roma salamlaması idi. Sözləri onu 7000 avro cərimə olunmasından belə qorumamışdı. Mövzumuz rasizm, irqçilik idi. İlk sualımızsa belə idi. UEFA-nın verdiyi təlimata əsasən hakimlər hər hansı bir oyunçuya qarşı irqi ayrı seçkiliyi görərsə, onların hətta bunu etmək hüquqları da var. Söhbət oyunu dayandırmaqdan gedirdi. Gənclərdən ibarət Rusiya-İtaliya oyununda ona qarşı açılmış plakatda səni burada sevmirlər yazısını görmək olardı. Bəlkə də ən çox elə irqi ayrı seçkiliyə məruz qalmış futbolçulardan biridir. Söhbət Mario Balotelli'dən gelir. 2011-ci ildə Queen's Park Rangers Chelsea oyununda John Terry Antona qarşı kobud irqi ayrı seçkilik etdiyinə görə 220 min funt sterling cəzalandırılmışdı. Antonun soyadı belə idi. Ferdinand. Lokomotiv Moskvanın azarkeşləri onun West Bromwich'ə keçidini qəbul edə bilmədiklərindən növbəti oyunda tribunada banan təsviri olan Sağ ol West Brom yazılı plakat asmışdılar. Cavabsa Peter Odenvinci. Növbəti suala isə komandanın əksəriyyəti eyni cavab yazıb, amma cavabların çoxu da səhvdir. 2004-cü ildə İspanya-Fransa oyun ərəfəsində İngiliz mətbuatının iddialarına görə Luis Aragonés, José Antonio Reyes'ə oyun ərzində bu fransız futbolçuya nəzarət etməyi və ona qarşı irqi ayrı seçkilik sözlərindən istifadə etməsini tələb etmişdi. Bu bir iddia idi İngiliz mətbuatına görə. Cavabsa Patrick Vieira deyil, Thierry Henry'dir. Hər halda Reyes'in cinahda oynadığını nəzərə alsaq, Henry ilə daha tez-tez üz-üzə gələ bilərdilər. Roma ilə derbidən sonra. Bu etdiyim sadəcə qədim Roma salamlaması idi. Sözləri onu 7000 avro cərimə olunmasından qorumamışdı. Paolo Di Canio. Nəticələrə keçək. Kəpəz bu tur ilk qələbəsini qazanır. Stalkeri 5-4 hesabı ilə məğlub etdilər. Bu tur bir komanda var ki, bütün suallara doğru cavab verib. O da Zampanyadır. Bobland'ı 6-2 hesabı ilə məğlubiyyətə uğradırlar. Və keçək əsas məsələyə. Coverciano Peñarol. Bu komandalar yarın final mərhələsində də bir-birinə qarşı mübarizə aparırdılar. Birlikdə finala vəsiqə qazanmışlar. Necə dostlaşıblarsa burada da qalibi müəyyənləşdirə bilmədilər. 5-5 hesabı qeyd alındı. Əslində, əla bir nəticədir, amma çox maraqlıdır. Görəsən, eyni sualı tapa bilməyiblər, yoxsa fərqli suallardır. Buyurun, Coverciano komandası. Elçəvər, hansı sual idi? Vieira sualıdır. Siz də Vieira yazmışsınız. Bəli, Peñarol da Vieira yazıb. Belə.
Hamısı yarım finaldakı o münasibətlə irəli gəlir yəqin ki, fikirlərimiz də eyniləşib. Uğurlar növbəti turlarda və hörmətli tamaşaçılarımız, biz turnir cədvəlini sizinlə tanış edək. Artıq 4 tur geridə qalıb. Lider Peñarol 8 xalla hələ ki birinciliyini davam etdirir. Zampanya artıq ikinci sıraya yüksəlib. Onların 6 xal var, onlar ikinci pilədədirlər. Amma Stalker Bobland komandası 6 xala malikdir. Müvafiq olaraq 3-cü, 4-cü pilədədirlər. Kəpəz 4 xalla 5-ci, Coverciano isə 2 xalla sonuncu yerdədirlər ki. Növbəti turda qarşılaşacaq rəqiblər Bobland Peñarol, Kəpəz Coverciano, Zampanya Stalker. Mövzumuzsa İtalyanca danışaq adlanır. Birinci sual. Doğru yazılışı AS Roma olan klubun adındakı S hərfi bu sözü bildirir. İkinci sual. Bir məqalədə Elenio Herrera tərəfindən yaradılmış Catenaccio sistemində bu mövqenin ən yaxşısı olaraq Armando Picchi'nin adı çəkilir. Üçüncü sual. Onları bildirmək üçün allenatore və ya commissario tecnico sözlərindən istifadə edilir. Ən məşhur fanat qruplarının yığışdığı Kurva Sud və Kurva Nord tribunaları bu stadionda yerləşir. İtalyanlar bu meydan oyunçusuna portiere deyirlər. Adətən 3-5-2 taktiki sxemində cinahlardan böyük ərazi üstünlüyündə hərəkət etmək imkanı olan müdafiəçilər bu terminlə ifadə olunur. Mövzumuz İtalyanca danışaq adlanırdı. İlk sualımızsa belə idi. Doğru yazılışı AS Roma olan klubun adındakı S hərfi bu sözü bildirir. İdman və ya Sportiva. Bir məqalədə Elenio Herrera tərəfindən yaradılmış Catenaccio sistemində bu mövqeyin ən yaxşısı olaraq Armando Picchi'nin adı çəkilir. Söhbət Libero'dan gəlir. Onu bildirmək üçün allenatore və ya commissario tecnico sözlərindən istifadə edilir. Cavab, baş məşqçi. Dördüncü sual belə idi. Ən məşhur fanat qruplarının yığışdığı Kurva Sud və Kurva Nord tribunaları bu stadionda yerləşir. Cavabsa San Siro və ya Giuseppe Meazza. Beşinci sual. İtalyanlar bu meydan oyunçusuna portiere deyirlər. Qapçı. Adətən 3-5-2 taktiki sxemində cinahlarda böyük ərazi üstünlüyündə hərəkət etmək imkanı olan müdafiəçilər bu terminlə ifadə olunur. Cavabsa lateral və ya laterale. Keçirik nəticələrə. Peñarol Bobland 5-4. Zampanya Stalker qarşılaşmasında Stalker komandası 6-4 hesabı ilə qələbə qazanır. Kəpəz Coverciano 5-5 bu görüşdə bərabərliyi qeydə alındı. Və turnir cədvəlindəki vəziyyətlə tanış olaq. Peñarol komandası 5 turdan sonra 11 xalla liderdir. Stalker 9 xalla ikincidir.
Zampanya 6 xal toplayıb, Bobland 6 xal toplayıb, onlar 3-cü, 4-cü yerdədirlər. Kəpəz 5 xalla 5-ci, Coverciano 3 xalla sonuncu pillədədir. Növbəti turda qarşılaşacaq rəqiblər haqqında. Kəpəz Bobland, Peñarol Zampanya, Coverciano Stalker. Keçirik növbəti mövzuya. NBA klublarının simvolları. Birinci sualımız belədir. Chicago Bulls komandasının tarixində oynamış 4 basketbolçunun forma nömrəsi əbədiləşdirilib. 4. Jerry Sloan, 10. Bob Love, 23. Michael Jordan, 33 isə bu basketbolçunun şərəfinə istifadə edilmir. İkinci sual. Bu komanda 1946-cı ildə Buffalo Bisons adı ilə fəaliyyətə başlayıb. Daha sonra isə Three Cities Black Hawks adı ilə çıxış edib. Ancaq 1968-ci ildə Georgia ştatının paytaxtına köçdükdən sonra komanda bu ada qovuşur. Üçüncü sual. Kərim Əbdülcabbar karyerası ərzində cəmi 2 klubda çıxış edib. 1975-1989-cu illərdə Los Angeles Lakers, 1969-1975-ci illərdə isə hal-hazırda Ersan İlyasovanın çıxış etdiyi bu klubda oynayıb. Müxtəlif vaxtlarda Qazol qardaşları da bu klubda çıxış ediblər. Maraldır ki, klubun adındakı heyvanların əsas yaşayış arealı Tennessee ştatı yox, Alaska ştatı və Kanadadır. Hmm. 2010-cu ildə Michael Jordan bu klubun bütün səhmlərini əldə edir. Klubun adına hal-hazırda Hornet sözünü görə bilərik. Klubun əvvəlki adını tapın. Bu klubun talismanı Crunch adlı canavardır. Mövzumuz NBA klublarının simvolları adlanırdı. İlk sualımız isə belə idi. Chicago Bulls komandasının tarixində oynamış 4 basketbolçunun forma nömrəsi əbədiləşdirilib. 4. Jerry Sloan, 10. Bob Love, 23. Michael Jordan, 33 isə bu basketbolçuydu. Cavab Scottie Pippen'dir. Bu komanda 1946-cı ildə Buffalo Bisons adı ilə fəaliyyətə başlayıb. Daha sonra isə Three Cities Black Hawks adı ilə çıxış edib. Ancaq 1968-ci ildə Georgia ştatının paytaxtına köçdükdən sonra komanda bu ada qovuşur. Cavab Atlanta Hawks. Georgia'nın paytaxtı Atlanta şəhərində əvvəlki adındakı Black Hawks sözü də komandaya yardımcı olmalıydı. Məhz elə bundan ipucu kimi istifadə etmək olardı. Hawks sözü isə Şahin tərcüməsini verir. Tərcüməsini, mənasını verir daha doğrusu. Kərim Əbdülcabbar karyerası ərzində cəmi 2 klubda çıxış edib. 1975-1989-cu illərdə Los Angeles Lakers, 1969-1975-ci illərdə isə hal-hazırda Ersan İlyasovanın da çıxış etdiyi bu klubda oynayıb. Cavabsa Milwaukee Bucks. Müxtəlif vaxtlarda Qazol qardaşlar da bu klubda çıxış ediblər. Maraqlıdır ki, klubun adındakı heyvanların əsas yaşayış arealı Tennessee ştatı yox, Alaska ştatı və Kanadadır. Cavab Memphis Grizzlies. Memphis Grizzlies klub 2001-ci ilə kimi Vancouver Grizzlies adlanırdı. Sonra artıq klub Memphis şəhərinə köçdüyünə görə adı da dəyişib. 2010-cu ildə Michael Jordan bu klubun bütün səhmlərini əldə edir. Klubun adında hal-hazırda Hornets sözünü görə bilərik. Klubun əvvəlki adını tapmaq lazımdır. Tam adı yazılmalıydı. Yəni sırf Charlotte sözü
qəbul olunmur. Ona görə də Charlotte Bobcats cavabı tam doğru cavab sayılır. Bu klubun talismanı Crunch adlı canavardır. Minnesota Timberwolves. Nəticələr isə belədir. Bobland komandası bütün suallara doğru cavab verir və Kəpəzi 6-4 hesabı ilə məğlubiyyətə uğradır. Peñarol Zampanya 5-3. Daha bir komanda bütün sualların cavabını doğru tapır. Bu da Stalker'dir. Coverciano'nu 6-3 hesabı ilə məğlubiyyətə uğradırlar. Nəticələrlə tanış olaq. 6 turdan sonra Peñarol 14 xalla liderdir. Stalker 12 xalla ikincidir. Bobland 9 xalla üçüncü, Zampanya 6 xalla dördüncü, Kəpəz 5 xalla beşinci, Coverciano 3 xalla hələ ki sonuncu pillədədir. Növbəti turda Coverciano, Bobland, Stalker, Peñarol, Zampanya, Kəpəz qarşılaşmaları olacaq və Stalker əgər Peñarolu məğlub etsə, o zaman birinci pilləyə yüksələ biləcək. Növbəti mövzumuz Amerikalı qapçılar. Ötən il keçirilən MLS ulduzları Juventus maçı zamanı bu qapçı bir müddət qulaqlıq vasitəsilə oyunun şərhçilərinin suallarını cavablandırmışdı. Karyerası ərzində Aston Villa, Hull City və Middlesbrough-da oynayıb. İkinci sual. Amerika Birləşmiş Ştatları millisinin baş məşqçisi kimi komandasını 148 dəfə meydana çıxaran bu qolkiper 3 dəfə millisinə Gold Cup-da çempionluq yaşadıb. Üçüncü sual. Karyerasının çox hissəsini Reading-də keçirən qolkiper 2010-cu il dünya çempionatı öncəsi Jabulani topunu tənqid edərək demişdi. Texnologiya heç də hər şey demək deyil. Əgər alimlər atom bombasını ixtira ediblərsə, bu demək deyil ki, onu ixtira etmək lazım idi. Dördüncü sual. 2014-cü ildə 42 yaşında Tottenhamin heyətində Benfica ilə maça çıxan bu qapçını bəzən Hellboy adlı komiks personajına da bənzədirlər. Beşinci sual. 1998-ci ilin Gold Cup turnirində Braziliya millisinin bütün zərbələrini dəf etdikdən sonra Romario onun haqqında hələ ki gördüyüm ən yaxşı Amerika Birləşmiş Ştatlarını təmsil edən qapçı da sözlərini demişdi. Rayo Vallecano, Borussia Mönchengladbach, Tottenham kimi klublarda çıxış edib. Mövzunun sonuncu sualı. 4 yanvar 2012-ci ildə Boltonla görüşdə bu qolkiper öz cərimə meydançasından rəqib qapısına qol vurmağı bacarıb, o milli niyyətində ən çox oyun keçirmiş qapçıdır. Mövzumuz Amerikalı qapçılar adlanırdı. İlk sualımız isə belə idi. Ötən il keçirilən MLS ulduzları Juventus maçı zamanı bu qapçı bir müddət qulaqlıq vasitəsilə oyunun şərhçilərinin suallarını cavablandırmışdı. Karyerası ərzində Aston Villa, Hull City və Middlesbrough-da da oynayıb. Cavab isə Brett Guzan'dı. Amerika Birləşmiş Ştatları millisinin baş məşqçisi kimi komandasını 148 dəfə meydana çıxaran bu qolkiper 3 dəfə millisinə Gold Cup-da çempionluq yaşadıb. Bruce Arena. Karyerasının çox hissəsini Reading-də keçirən qolkiper 2010-cu il dünya çempionatı öncəsi Jabulani topunu tənqid edərək demişdi. Texnologiya heç də hər şey demək deyil. Əgər alimlər atom bombasını ixtira ediblərsə, bu demək deyil ki, onlar onu ixtira etmək məcburiyyətində idilər.
yaxud onu ixtira etmək lazım idi. Çox maraqlıdır ki, bu sözü deyən adam atom bombasının yaradıcısı Almanyalı Robert Oppenheimer'in həmyerlisidir. Cavabsa Markus Hannemann'da. 2014-cü ildə 42 yaşında Tottenham heyətində Benfica ilə maça çıxan bu qapçını bəzən Hellboy adlı komiks personajına da bənzədirlər. Brett Friedel. 1998-ci ilin Gold Cup turnirində Braziliya millisinin bütün zərbələrini dəf etdikdən sonra Romario onun haqqında. Hələ ki, gördüyüm ən yaxşı Amerikalı qapçıdır sözlərini demişdi. Rayo Vallecano, Borussia Mönchengladbach, Tottenham kimi klublarda çıxış edib. Cavabsa Casey Keller'dir. 4 yanvar 2012-ci ildə Bolton'la görüşdə bu golkiper öz cərimə meydançasından rəqib qapısına gol vurmağı bacarıb. O milli niyyətində ən çox oyun keçirmiş qapçıda. Söhbət Tim Howard'dan gedir. Nəticələr isə belədir. Coverciano-Bobland qarşılaşmasında sonuncu pillədə olan Coverciano 4-1 hesabı ilə qələbə qazanır. Zampanya Kəpəz 6-3. Kəpəz komandası bu tur məğlub olur Zampanya. Zampanya isə bütün sualların cavabını doğru tapır və əsas qarşılaşma Peñarol Stalker arasındaydı. Stalker Peñarol daha doğrusu. Çünki 2 xal fərqləri var idi. Peñarol lider idi. Stalker qələbə qazansa ilk pilləyə yüksələ bilərdi. Amma Peñarol 6 sualın 6-sına doğru cavab yazır və 6-3 hesabı ilə Stalker'i məğlubiyyətə uğradır. 7 turdan sonra Peñarol 17 xalla liderdir. Stalker 12 xalla ikincidir. Zampanya 9 xalla üçüncü. Boblentə 9 xal yığıb onlar 4-cü pillədədirlər. Coverciano sonuncu pillədən artıq yüksələ bilir. 5-ci pilləyə qalxılar 6 xalla və sonuncu yerdə 5 xalla Kəpəzdir. 8-ci turda qarşılaşacaq rəqiblər. Stalker, Bobland, Zampanya, Coverciano, Kəpəz, Peñarol. Və 8-ci mövzuya keçirəm. Real Saragosa'da oynamış futbolçular. Birinci sual belədir. Hal-hazırda dünyanın ən yaxşı sağ cinah müdafiəçiləri Dani Alves, Carvajal və Danilo'dur. Bu sözlərin müəllifi millidə 142 oyun keçirən hansı Braziliyalıdır? İkinci sual. Bu oyuncu 1987-ci ildə məşqdə Johan Cruyff-la mübahisə etdikdən sonra Sporting ilə müqavilə bağlayır. Lakin klub onu oyunlara cəlb edə bilmədiyi üçün yarım mövsümlük Real Saragosa'ya icarəyə verir. Bu 11 metrliyi Mateus, Föller və ya Litbarski də vura bilərdi, lakin mən özümü daha inamlı hiss edirdim. Bavariya və Kaiserslautern ilə Bundesliga çempionluğu yaşayan bu futbolçu kimdir? Müzik 2008-ci ildə baş tutmuş Köln Karlsruhe maçında komanda yoldaşı Ümit Özat'ın ürək tutması keçirməsindən sonra o göz yaşlarını saxlaya bilməyib. 2 dəfə Türkiyənin çempionu olan bu futbolçunun ilk Avropa klubu Real Saragosa olub. Müzik 2003-cü ildə CSKA Moskvaya rekord məbləğə transfer edilən bu futbolçu klubun müasir tarixindəki ilk çempionluğunda böyük pay sahibi olub. Rusiyada həmçinin Krilya Sovetovun da heyətində çıxış edib. Babası Amador Bernabeu'nun Barcelona klubunun keçmiş vitse prezidenti olması onun futbolçu gələcəyini təyin etmişdi. O, Real Zaragoza'ya Dumanlı Albion'dan icarəyə yollanmışdı.
Mövzumuz Real Saragossa'da oynanmış futbolçular adlanırdı. İlk sualımız belə idi. Hal-hazırda dünyanın ən yaxşı sağ çina müdafiəçiləri Dani Alves, Carvajal və Danilo'dur. Bu sözlərin müəllifi millidə 142 oyun keçirən hansı Braziliyalıdır? Cavabsa Cafudo 1994-1995-ci illər mövsümündə Real Saragossa'da oynayıb. Bu oyunçu 1987-ci ildə məşqdə Johan Cruyff'la mübahisə etdiyindən sonra Sporting ilə müqavilə bağlayır. Lakin klub onu oyunlara cəlb edə bilmədiyi üçün yarım mövsümlük Real Saragossa'ya icarəyə verilir. Frank Rijkaard. Bu 11 metrli Mateusz Völler və Lidbarski də vura bilərdi. Lakin mən özümü daha inamlı hissedirdim. Bavariya və Kaiserslautern ilə Bundesliga çempionluğu yaşayan bu futbolçu kimdir? Söhbət 1992-1993-cü illərdə Real Saragossa'da oynayan Andreas Bremer'dən gelir. 2008-ci ildə baş tutmuş Köln-Karlsruhe maçında komanda yollaşı Ümit Özat'ın ürək tutması keçirməsindən sonra o göz yaşlarını saxlaya bilməyib. İki dəfə Türkiyə çempionu olan bu futbolçunun ilk Avropa klubu Real Saragossa olub. Fərid Mondragon. 2003-cü ildə CSKA Moskvaya rekord məbləğə transfer edilən bu futbolçu klubun müasir tarixindəki ilk çempionluğunda böyük pay sahibi olub. Rusiyada həmçinin Krilya Sovetovunda heyətində çıxış edib. Cavabsa, Jiri Yaroşik. Babası Amador Bernabeu'nun Barcelona klubunun keçmiş vitse prezidenti olması onun futbolçu gələcəyini təyin etmişdi. O, Real Saragossa Dumanlı Albion'dan icarəyə yollanmışdı. Maraldı, görəsən Fabregas cavabını verən olub, yoxsa necə? Yox. Gerard Piqué idi cavab. Cavab Gerard Piqué idi və nəticələrimiz var. 8-ci turda Zampanya Coverciano onu 5-3 hesabı ilə məğlubiyyətə uğratdı. Artıq mövsümün sonuna yaxınlaşırıq. Doğrudur, gərginlik var, həyəcan var, amma bir qədər canlanmağa dəyər düşünürəm. Lider Peñarol komandası Kəpəzlə qarşılaşırdı və Peñarol bütün sualların cavabını doğru tapdı. 6-4 hesabı ilə qalib gəldi. Stalker Bobland qarşılaşmasında isə 5-5 hesabı qeyd alındı. 8 turdan sonra vəziyyət belədir. Peñarol 20 xalla liderdir. Stalker 13 xalla ikinci. Zampanya 12 xalla üçüncü. Bobland 10 xalla dördüncü. Coverciano 6 xalla beşinci. Kəpəz isə 5 xalla sonuncu pillədədir. 9-cu turda qarşılaşacaq rəqiblər bunlardır. Peñarol, Bobland, Coverciano, Kəpəz, Stalker, Zampanya. 9-cu turdakı mövzumuz. Çempionlar Ligası və Libertadores Kubokunu qazanmış futbolçular. Bu Argentinalı müdafiəçi 1996-cı ilin mayında Juventusla Çempionlar Ligasını, iyulda isə River Plate-də Libertadores Kubokunu qazanmışdı. ...2000-ci ildə Palmeiras'dan Milana, daha sonra Bayer'a transfer olan bu müdafiəçi 2002-ci il Dünya Çempionatında bütün maçlarda əvəz edilmədən oynamışdı. Hal-hazırda Argentina millisinin baş məşqçisinin köməkçisi kimi çalışan bu keçmiş müdafiəçi Roma, Real Madrid və İnternasional kimi klublarda çıxış edib. Bu Argentinalı Manchester City ilə ölkə çempionluğunu bayram edən zaman Çempionlar Ligası qazandığı keçmiş klubunun baş məşqçisi Alex Ferguson'a həsr etdiyi RIP Fergie yazılı banneri nümayiş etdirmişdi. Milanla birgə iki dəfə Çempionlar Ligasını qazanan Pantera ləqəbli dünya çempionu Nelson Jesus Silva'nı biz daha çox bu adla tanıyırıq. Evet.
Bu Braziliyalı ardıcıl olarak 3 dünya çempionatının finalında oynamış yeganə futbolçu olmaqla yanaşı sözü gedən turnirleri 2 dəfə San Paulo ile 1 dəfə isə Milanla kazanmışdı. Dokuzuncu mövzumuz Çempionlar Ligası ve Libertadores Kubokunu kazanan futbolçular adlanırdı. İlk sualımız ise belə idi. Bu Argentinalı müdafiyeçi 1996-cı ilin mayında Juventus'a Çempionlar Ligası, yılda ise River Plate ile Libertadores Kubokunu kazanmıştı. Cevap ise Juan Pablo Sorin. 2000-ci ildə Palmeiras'dan Milan'a, daha sonra Bayer'e transfer olan bu müdafiyeçi 2002-ci il Dünya Çempionatında bütün maçlarda əvəz edilmədən oynamışdı. Roque Junior. Hal-hazırda Argentina Millisinin baş məşqçisinin köməkçisi kimi çalışan bu keçmiş müdafiəçi Roma, Real Madrid və Internacional kimi klublarda çıxış edib. Walter Samuel. Bu Argentinalı Manchester City ilə ölkə çempionluğunu bayram edən zaman Çempionlar Ligasını qazandığı keçmiş klubunun baş məşqçi Alex Ferguson'a həsr etdiyi RIP Fergie yazılı banneri nümayiş etdirmişdi. Carlos Tevez. Milanla birgə 2 dəfə Çempionlar Ligasını qazanan Pantera ləqəbli dünya çempionu Nelson Jesus Silva'nı biz daha çox bu adla tanıyırıq. Dida. Və sonda bu Braziliyalı ardıcıl olaraq 3 dünya çempionatının finalında oynamış yeganə futbolçu olmaqla yanaşı sözü gedən turnirləri 2 dəfə San Paulo ilə 1 dəfə isə Milanla qazanmışdı. Cavabsa Kafudu. Nəticələri qeyd edək. Peñarol Bobland 5-1. Stalker Zampanya qarşılaşmasında Zampanya 5-4 hesabı ilə Stalkeri məğlubiyyətə uğradır. Coverciano Kəpəz görüşü də çox maraqlı alınıb. Kəpəz bütün sualların cavabını doğru tapıb 6-5 hesabı ilə rəqibinə qalib gəlir Kəpəz komandası. Hörmətli tamaşaçılar, bir istisna hal edərək turnir cədvəlini sizə nümayiş etdirməyəcək sonuncu tur görüşləri keçirilir. Daha sonra isə artıq çempionun adı açıqlanacaq. Zampanya, Bobland, Kəpəz, Stalker, Peñarol, Coverciano. Və sonuncu mövzumuz. Futbol və mifologiya. Birinci sual belədir. Bir dəfə Almanya çempionu, iki dəfə isə Kubokun qalibi olmuş bu klubda Klaus Allofs və Darko Panchev kimi futbolçular çıxış ediblər. Kubok və çempionluq sayına görə Farer adalarının rekordçusu olan bu klubun gerbində Havnar Boltfelag sözünü görmək olar. ...2015-2016-cı il Avropa Ligası mövsümünün 3-cü təsnifat mərhələsində Qəbələyə məğlub olan və ölkəsinin 3-qat çempionu olan bu klubun F forması mavi ağ rənglərdədir. Oyunlarını Atleti Azzurri d'Italia stadionunda keçirən bu klubu müxtəlif illərdə Giuseppe Meazza, Marcello Lippi, Antonio Conte və Cesare Prandelli kimi məşqçilər çalışdırıb. Yunanlar ləqəbli bu klub 2010-2011-ci il mövsümündə David Trezegi, Nelson Valdez kimi futbolçuları transfer etsə də elə həmin mövsümdə liqadan düşmüşdü. Avropa kuboklarında 1969-cu ildən bəri öz meydanda məğlub olmayan bu klub 3 dəfə
Yunanistan çempionu olmağı bacarıb. Sonuncu mövzumuz futbol və mifologiya adlanırdı. İlk sualımız belə idi. Bir dəfə Almanya çempionu, iki dəfə isə kubokun qalibi olmuş bu klubda Klaus Allofs və Darko Panchev kimi futbolçular çıxış ediblər. Cavab, Fortuna Düsseldorf. Kubok və çempionluq sayına görə Farer adalarının rekordçusu olan bu klubun gerbində Havnar Bortfelak sözünü görmək olar. Cavabsa, Torshavn komandasıdır. 2015-2016-cı il Avropa Ligası mövsümünün 3-cü təsifat mərhələsində Qəbələyə məğlub olan və ölkəsinin 3 qat çempionu olan bu klubun ev forması mavi ağ rənglərdədir. Bu klubu Yunanlar yaradıb, cavabsa Apollon Limassoldur. Oyunlarını Atleti Azzurri d'Italia stadionunda keçirən bu klubu müxtəlif illərdə Giuseppe Meazza, Marcello Lippi, Antonio Conte və Cesare Prandelli kimi məşqçilər çalışdırıb. Söhbət Atalanta klubundan gedirdi. Yunanlar ləqəbli bu klub 2010-2011-ci il mövsümündə David Rezegə, Nelson Valdes kimi futbolçuları transfer etsə də elə həmin mövsümdə liqadan düşmüşdü. Herkules. Və nəhayət, Pelotonun ilk mövsümündə sonuncu mövzunun sonuncu sualı. Avropa kuboklarında 1969-cu ildən bəri öz meydanda məğlub olmayan bu klub 3 dəfə Yunanistan çempionu olmağı bacarıb. Mövzumuz futbol və mifologiya idi, cavabsa Aris. Son nəticələr. Kəpəz Stalker 4-2. Bu artıq son nəticələrdir. Bütün komandaları düşürəm ki, alqışlamağa dəyər. Bobland, Zampanya Bobland daha doğrusu. Bu görüşdə Bobland 5-4 hesabı ilə qalib gəldi. Peñarol-Coverciano qarşılaşmasında isə qalib müəyyənləşmir. 3-3 hesabı qeyd alınır. Amma buna baxmayaraq, Azərbaycan televiziya məkanında ilk intellektual idman quizi olan Peloton verilişinin ilk mövsümündə çempion artıq məlumdur. 8-ci turdan onları çempionluqlarını təmin etmişdilər. Biz turnir cədvəlini təqdim etmirdik. Peñarol komandası mövsümün çempionudur. Əla oyun nümayiş etdirdilər və Peñarol komandasının üzvlərini bir daha təqdim etmək istərdim. Kapitan Elmar Abdullazadə, Nurlan İbrahimov, Məmməd İmanov və Mirbağır Ağa Cəfərli. Bu güclü müqavimətin fonunda çempion oldular. Həqiqətən də çox maraqlı bir final izlədik. Turnir cədvəlində isə ümumi vəziyyət belə alındı. Peñarol komandası 10 turdan 24 xalla çempion oldu. İkinci yeri 15 xalla Zampanya komandası tutur. Stalker 13 xalla 3-cü. Boblər də 13 xal toplayır. Onlar 4-cü planın sahibi olurlar. Kəpəz 11 xalla 5-ci. Coverciano isə 7 xalla 6-cı yeri tutur. Amma əlbəttə ki, finalda olan hər bir komanda qalibdir. Əsas odur ki, ən güclülər final mərhələsinə qədər irəliyə bildilər. Çox maraqlı bir fikir səslənmişdi ki, final görüşündə 1-ci və sonuncu yer yoxdur. 1-ci və 6-cı yer var. Çünki hər biri çox güclü kollektivdir. Əsil, belə deyək, öz biliklərini tam şəkildə göstərə bildilər. Bəlkə də elə suallar, elə mövzular oldu ki, alınmadı, amma istənilən halda Stalker, Kəpəz, Zampanya, Bobland, Coverciano komandalarına həqiqətən də alqış üçün onların hər birini təbrik edirik və növbəti mövsümlərdə biz onları yenidən pelotonda gözləyirik. Peñarolu da həmçinin bir daha təbriklər və biz mükafatları çempiona təqdim edəcəyik. Çempionları qarşılayın, Peñarol komandası. Hər birinizi təbrik edirik, əl oyun nümayiş etdirdiniz, həm də çox güclü rəqiblərə qalib gəldiniz və xahiş edirəm ki, elə bax, burada bir komanda şəklində dayanasınız. Və tamaşaçılara da qeyd etmək istəyirdim ki, bizim çempion komandamıza müxtəlif hədiyələrimiz var. Hədiyələrdən biri bizim
tərəfdaşımız elə bütün mövsüm ərzində öz geyimləri ilə iştirakçılara belə deyək yardım edən Azərbaycan ilk idman geyim brendi Ilazero Sports-u və bundan başqa Azərbaycan televiziyasının da bizim iştirakçılara öz hədiyəsi var ki, biz həmin o hədiyələri bir-bir təqdim etmək istərdik. Buyurun. Bir-bir elə. Amma bununla yekunlaşmır. Əlbəttə ki, may ayıdır, 2019-cu ildir və artıq ağılda müəyyən bir fikirlər yaranır. Futbolu hər birimiz sevirik. Ona görə də düşünürük ki, elə ən əsas hədiyə də məhz bu konvertin içindədir. Bakıda keçiriləcək, Olimpiya stadionunda keçiriləcək Avropa Liqasının finalına çempion komandanın hər bir üzvünə bir bilet təqdim olunur. Xahiş edirik, alqışlayaq və həmin biletləri də mən iştirakçılara bir-bir təqdim etmək istərdim. Buyurun. Buyurun. Beləliklə, çempionlar artıq öz mükafatlarına qovuşdular və onları da dinləmək istəyirik. Nurlan, buyur. Təşəkkür edirik, Tural. Həqiqətən çox əla istərdi. Həqiqətən çox güclü rəqibləri var idi. Yəni, bəlkə də nəticə, bəlkə də hər şey demir, amma həqiqətən çox güclü rəqibləri vardı. Çox xoş idi burada iştirak eləmək. Biz bir komanda şəklində oynurduq. Yəni, burada olmayan Elvar və Murada da təşəkkür eləmək istəyirik. Bizi yarışa çox ciddi hazırlaşırdı. Demək olar ki, yəni idman haqqında olmayan bir şeylər yox idi ki, onu oxumayaq. Ümid edirik davamı olacaq. Ən azından və rəqiblərə təşəkkür edirik ki, həqiqətən bizi məcbur edirlər çox oxumağa, araşdırmağa məcbur etdilər və onların da burada bizim birincilikdə olan da əməyi var ki, bizi belə deyək, çox oxumağa, çox öyrənməyə məcbur ediblər. Komandanın digər üzvlərindən söz demək istəyirəm. Buyurun. Bütün iştirakçılara təşəkkür edirəm, təşkilatçılara çox əla yarışıdır. Hər şey yüksək səviyyədə idi. Sağ olun. Bir daha təşəkkürlər və Nurlan bir fikir qeyd etdi ki, ümid edək ki, davamlı olsun. Bəli, davamlı olacaq. Pelotonun növbəti mövsümləri də olacaq. Artıq müraciətlərin demək olar ki, sayı hesabı yoxdur. Bax, bu güclü kollektivləri də yenidən görmək istəyirik. Onların hər bir öz bacarığını nümayiş etdirdilər. Çempion bu dəfə Peñarol oldu, amma növbəti mövsümlərdə bəlkə daha güclü komandalar gəldi və yaxud da burada olan komandalar daha da gücləndilər. Hər kəsə bir daha minnətdarıq, həm çempionlara, həm final iştirakçılarına. Onların hər biri qalibdir və hörmətli tamaşaçılarımız sizinlə də sağollaşırıq. Növbəti pelotonlarda görüşmək ümidi ilə salamat qalın.